Salam dəyərli izləyicilər. Səməd Vurğun küçəsində Niyagara Şadlıq Sarayının yanında 17 mərtəbəli yeni tikilmiş binanın 17-ci mərtəbəsində ümumi sahəsi 147 kvadrat metr olan 3 otaqlı skvazno bir mənzil göstərmək istəyirəm sizə. Mənzil çox gözəl layihəsi var, çox qəşəng proyektdə vardı. Baxın, dəyərli izləyicilər, bura mənzilin dəhliz hissəsidir. Bütün otaqlar dəhlizdən ayrılır. Bura mənzilin zalıdır. Görürsünüz, çox rahat, gözəl zaldır. Hər bir şey yerli yerində, hər bir şey, yəni sıxlıqda da deyil, çox gözəl. Yəni ev sahibi də burada elə bir qurub ki, hər bir şey çox rahat, hər şey yerləşib. Mənzilin zalıdır. İndi o bir otaqlardan da sizi tanış edeyim inşallah. Baxın, mənzilin dəhliz hissəsi belə genişdir. Burada quraşdırılmış bir qarderob yığılıb. Burada iki yataq otağı yerləşir. Yataq otağının biri uşaq otağı kimi istifadə olunur. Baxın, bura mənzilin bir balaca yataq otağıdır. Gördüyünüz kimi. Bu mənzilin ikinci yataq otağıdır. Bu daha böyük bir yataq otağıdır. Mənzildə iki sanitar qovşaq var. Biri yataq otağının içindədir, biri ümumi yataq otağıdır. Yataqdan eyvana çıxış var. Baxın, birbaşa Niyagara restoranı görsənir. Səməd Vurğuna baxır bura, yəni bütün şəhər görmür. Gördüyünüz kimi. Baxın, hörmətli izləyicilər, bu da dediyimiz, bayaq sizə dediyim sanitar qovşağıdır. Yataq otağının içindəndir. Buyurun, baxa bilərsiniz. Duş kabina. Hər bir şey burada öz yerindədir, öz qaydasındadır. Və daha bir sanitar qovşaq ümumi dəhlizdə yerləşir. Bu ikinci sanitar qovşaqdır. Buyurun, baxın. Burada da eyni formada duş kabinə yığılıb. Hörmətli izləyicilər, onu da bildirim ki, gəl mətbəxlə də sizi tanış edeyim inşallah. Bu mətbəx hissəsidir. Çox geniş, işıqlı və böyük bir mətbəx var. Baxın, hörmətli izləyicilər, mətbəx mebeli quraşdırılıb və əlavə ortada çox geniş, böyük bir yerdə qalıb. Dəyərli bir masa qoyub ev sahibi. Buradan da əlavə olaraq eyvana çıxış var. İstilik sistemi kombidir. Baxın, bu da həyətə baxan dəhlizdir. Bu həyətə baxan dəhlizdir. O istiqamətdə böyük şkaflar yığılıb. Bu da binanın həyətinə baxır. 7-24 saat mühafizə olunan həyəti var. Yəni, daim mühafizə olunur. Qapalı həyətdir. Yəni, şəhərin mərkəzində yəni, qapalı həyətdən çox bu dəqiq az binalar var. Çox gözəl mənzildir. Hörmətli izləyicilər, onu da qeyd eləmək istəyirəm sizə ki, mənzil hazır, deməli, 8% ipotekadadır. Deməli, ilkin ödəniş 134 bin manat olmaqla bu mənzili əldə eləmək də olar. Əgər hansısa bir müştəriyə, alıcıya 8% ipoteka düşürsə, ilkin ödəniş 134 bin manat ödəmək şərti ilə də götürə bilər mənzili. Mənzilin, deməli, aylıq ödənişi 1016 manatdır. Hal-hazırda banka qalıq borcu 116 bin 500 manatdır. Nəqd satış qiyməti 250 min deyir evyəsi. Düzdür, yəni indirim olacaq. Real qiyməti, yekun qiyməti ev sahibi deyəcək. Birbaşa ev sahibi ilə görüşəcəksiniz. Yekun qiymətini sizə ev sahibi deyəcək. Hörmətli izləyicilər, onu da nəzərinizə çatdırım ki, əgər ev satmaq fikriniz varsa, ev satmaq istəyirsinizsə, 055 389 38 08 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.
sizin mənzilinizin satışına köməkliyi göstərə bilərik. Diqqətinizə görə çox sağ olun. Allah ev olmayanlar ev qismət eləsin. Amin.